axşamınız xeyir. Dekabrın 25-nə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə respublika ərazisində havanın yağmursuz keçəcəyi gözlənilir. Ayrı-ayrı yerlərdə duman olacaq, qərb küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında havanın yağmursuz keçəcəyi gözlənilir. Gecə 1-2 dərəcə isti, gündüz müsbət 4-8 dərəcə olacaq. Şərqi Zəngəzurda havanın yağıntısız olacağı ehtimal olunur. Temperatur gecə -1-4 dərəcə, gündüz 1-3 dərəcə istini göstərəcək. Qarabağ, həmçinin Daşqəsən Qədəbəydə havanın yağmursuz keçəcəyi gözlənilir. Hərarət gecə -1-4 dərəcə, gündüz 1-3 dərəcə isti təşkil edəcək. Gəncə və Qazax, Goranboy, Tərtər, Füzulidə yağıntısız hava şəraiti hökm sürəcək. Sinoptiklər gecə 1-3 dərəcə isti, gündüz müsbət 4-9 dərəcə olacağını vəd edirlər. Şimal, qərb və şimal rayonlarında havanın yağıntısız keçəcəyi gözlənilir. Gecə 0-2 dərəcə şaxda, gündüz müsbət 4-9 dərəcə. Dağlarda gecə -2-5 dərəcə, gündüz 1-2 dərəcə isti olacaq. Mərkəz aranda yağıntısız hava şəraiti müşahidə ediləcək. Termometrlər gecə 1-4 dərəcə isti, gündüz 7-11 dərəcəni göstərəcək. Cənub bölgəsində havanın yağmursuz olacağı ehtimal olunur. Hərarət gecə 3-7 dərəcə isti, gündüz müsbət 7-11 dərəcə. Dağlarda gecə 0-3 dərəcə şaxda, gündüz 1-3 dərəcə isti təşkil edəcək. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı bildirilir. Şimal qərb küləyi əsəcək. Havanın temperaturu gecə 4-9 dərəcə isti, gündüz 5-10 dərəcə olacaq. Gəncə şəhərində yağmursuz hava şəraiti hökm sürəcək. Gecə 3, gündüz 9 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz. Yaxşı hava şəraitindən istifadə etmək fürsətini qaçırmayın. Salamat qalın. Thank you.